Salam, əziz və hörmətli izləyicilər. Bu gün biz sizinlə Ədəbiyyat səkinivdən səhifə 71 Molla Fənalı Vaqifin Hayfçı yoxdur tərcin edəcəyik. İnanıram ki, videom sizə çox maraqlı olacaq. Əgər maraqlı olsa, xoşunuza gəlsə, kanalımıza abunə olmağı, videolarımıza like atmağı unutmayın. Gəlin baxaq. Molla Fənalı Vaqif bu şəkildə gördüyünüz insandır. O 80 il ömür sürmüşdür və çox gözəl şeirlər də yazmışdır. Siz Havki yoxdur şeirini oxuyursunuz, çox maraqlıdır. Mən istəyirəm ki, vaxtımızı itirmədən sizimlə başlayaq tapşırıqlarımıza. Tam başlayırıq. Aha. 1-ci dərs məzmunun üzrə iş. 1. Əsəri fərdi olaraq oxuyun. Düşüncələrinizi iki istəklə gündəldə qeyd edin. Əsəri oxuyursunuz. Şeirdə nə başa düşdünüz? Mən məhisslə yaratdım. Nəyə çatdırmaq istəyir mənə burda? Şu var. Yenə həm bir-bir oxuyur, başa düşdüklərini qalıb öz müəllimlərinə, şairətlərə tənqid edir. 2. Eyni yaxud yaxın fikidə olduğunuz yoldaşlarınızla kiçik qrupda birləşib fikir mübadiləsi aparın. Əgər eyni fikirlə, məsəl üçün biriniz deyirsiniz ki, məsəl Molla Fəna vaqıə bizə burda bizə çatdırmaq istiyir ki, yəni bəzi yerlərdə, bəzi, yəni dövlətlərdə yaxşı yerlər var, bəzən də pis yerlər var. Yəni yaxşı olmayan yerlər də var. Yəni əsas burda məlumat vermək vaqe. Öz vətəninin daha yaxşı olmasını, daha gözəl olmasını çatdırmaq istəyirik bizə. Əgər eyni fikirdəsinizsə, eyni fikirdə desənizsə, yəni yenə yəni, kiçik qruplarla birləşib fikir mübadiləsi aparın ki, niyə sən eyni məndə fikirdə deyisən. Belə. Üç çıxardınız necələri təqdimatlar əsasında müzakirədir. Yazırsınız ki, bir təqdimat yazırsınız ki, Mollapəna Vaqif haqqı yoxdur. Başa düşdünüz ki, məsəl üçün mən bunu başa düşdüm ki, Mollapəna Vaqif məsəl üçün bizə burada bunu çatdırmaq istiyi. Yəni Mollapəna Vaqif burada öz və öz, yəni vətənnin gözəlliyi ilə danışır. Öz ə, yəni nəyə danışır da onlardan yazırsız? Çox asandır uşaqlar. 4. Sözlərindən birini seçib Şu ay təqdimat hazırlayın. A. Şeir mənə hansı hisslər və düşüncələr yaratdı? Öyrəndiyiniz neçə dərsdən istifadə edin. B. Quşmanın ilk üç bəndini nəsitə çevirib məzmunu yaradıcı danışın. Əlaqələnizi, səbəbini izah edin. Seçərsiniz təqdimat hazırlasınız. Məsələn, şeir mənə hansı hisslər və düşüncələr yaratdı və ya xüsusilə quşmanın ilk üç bəndini nəsitə çevirib məzmunu yaradıcı danışın. Bu düz da fikirlərinizə o, yəni bunlar da məktəbdə edirsiniz. Evdə iş ŞirədTəsronda məkanın təbiəti və yaşayış məntəqələri bu gün mühəsislərin üzrə məlumat toplusu fəaliyyəti ilə təqdimat azdır. Yəni burdur dəyərli, yəni dəri kür qurağının əcəb seyrən cəhə var. Yaşıl baş sonası. Hayfçı yoxdur. Yəni nə onun gözəngər var, amma yaşıl baş Yəni yaşıl ağacları yoxdur, yaşıl meşə yoxdur, da, bu nə olsun? Heç nə. Yəni oturursunuz bunu evdə, yəni öz evdə yox, məktəb, yəni hardasə oturursunuz, şifa, təqdimatlar hazırlayırsınız. İkinci dərs. Təhlil üzrə iş. Əsərin təhlilinə hazırlaşın. 1. Mətni oxuyun. Tapşırığa yenə yetirərkən ondakı fikirlərdən faydalanın. Bu şəhərin yaraması ilə bağlı rəvayətə görə Qaraqaxanı İbrahim Xəlil Xan vəziri Vaqif də daxil olmaqla bütün böyük bir qrupu dəstəsi ilə Çür qırğındakı obalardan birinə düşərgə salır. Xanın getməsi uzanır. Yerli əhali onu qulluğa etmək əziyyətindən xilas olmaq üçün xanın sarayın qayıtmasını təcilişdirməyi Vaqifdən, yəni xahiş edir. indi bunu başa salacağam sizə. Beləlxanım əzlisində oxunan bu gözəl əsər meydana gəlir. Ha yaradıcılığından uğurla bəhrənlənən şair, dilinin aydınlığı, şirinliyi diqqəti dərhal cəlb edən, bütün dövrlərdə maraqla oxunan və əsər necəliyinə bu şeirdə yalnız doğma vətəni, və kənd gözəllərinin geyimini bəzəni təsir etməkdə kifayətlənməmişdir. Əsərdəki simvoloji ictimai mətləbləri, şairin həvə və təəssüf hissinin səbəblərini açıb aşırmağa çalışın. Şeirin bədii təsir gücünü artıran vasitələri müəyyənləşdirməyə səy edin bəti təzadın şiir təsir və ifadə vasitənlərinin gətirdiyi gözəlliyəşka çıxarmağa xüsusi diqqət yetirin. Şeirin forma şiirin forma xüsusiyyətlərinə nəzər salmamağı unutmayın. O heca vəzni ilə qoşma janrında yazılmışdır. Daha çox 3, 5, 7 bəndli bədi olan qoşmanın bir sıraları 11 hecalıdır. Misra daxili bölgüsü 6 5 yaxud 4 4 3 şəklindədir. 1-ci bəndin 1-ci bir, 3-cü misraları sərbəst ə hələ də hər bir 3-cü misraları sərbəst, 2-ci 4-cü misraları ham qafiyə olur. Qala məntləri ilk 3 misrası öz əlsinə qafiyələnir, 4-cü misra isə 1-ci bəndin sonuncu misrası ilə qafiyələnir. Son bənddə adətən müəllifin adı və ya təxəllüsü verilir. Bəzən şeirlərdə şi müəllif öz adlarını verir və ya həftəki öz təxəllüslərində. Bütün bunlar əsərin ideyasını İdeya məzmununu və məqsədlərini daha dərinə böyücü və ətraflı izah etməkə imkan yaradır. Araşdıran, fikirləşin, cavab verin. Çiyin yazıldığı dövrhə haqqında xoçu hansı təsəvvür yaradır? Fikirlərin nümunələrlə əsaslandırın. Burda yəni hər, hər bir oxucunun öz fikri var, öz düşüncəsi var. Bu məndə yaxşım yaxşım hiss yaratdı, yoxsa pis mi hiss yaratdı? Yəni belə sevinç hissimi, yoxsa kədər hissimi? Həminlərin fikri var, kim nə istir uşaqlar. Yəni onu deyə bilər. Məsəl üçün, burada dediyimiz kimi İbrahim Xanxan, -xan, o qədər kəndli məntəqəyə yazıqları əziyyət vermiş ki, axırda dözmürlər. Məvafəna vaqifdəm. İbrahim Xanxanım vəzirdid. Onu dedilər ki, sən bunu elə bir şeir yazsın ki, bupa bir dəfəlik çıxsın gətsin. O da Yəni bu haifçi yoxdur, şeir nə yazır? Yəni Tehran xalqan artıq poçta düşür, yəni kəndlərin atığı yanına getmir. 3. Şair Azərbaycan təbiətinin kürqrağının gözəlliyini bu yerin insanları təbiiyə inandırıcı əks etdirə bilmişmir. Kürqrağının gözəlliyi ilə təbii ki, yəni deyir kürqrağının əcəb seyrancahı var yaşı baş sonalçı sonası, sonası. hifçi yoxdur. Yəni qəşəng qəçürün qırağında oturursan, baxırsan deyəndə dərizin şır şırıldaması, qəşəng dalğaları, suların dalğa ərtməsi nə qədər insana nə gözəllik yaratmasın. Necə buna adam heyran qalaçı. İla nə gözəldir. Kopirazamın oturum baxım. Turum baxın. Durum, baxın. 4. Şeirdə vətənnə, xalqına dərin məhəbbətlə sevən, həssas sənətkarın narahatlıq duylayan səsi dəşikdir. Fikrini doğru saymaq olar mı? Baxın, dediyimiz kimi hamı eyni fikirdə ola bilməz. Bəziləri deyir ki, bəli. Məsəl üçün narahatlıq duylayan səsi dəşikdir. Bəzədir, xeyr, narahatlıq yoxdur. Sadəcə İbrahim Xanlıxana fikirlərinə oturub da, yəni istəmir ki, kənd cəmaatı Nə, yəni, Übrahimxan xan əlindən əziyyət çəksin. İndi baxın, bu öz fikirlər. Məsəl üçün mən deyirəm ki, bəli var. Amma məlum hər adam deyə bilməz də, məni bəli, yəni doğru saymır. Bəz də deyir ki, xeyr yoxdur. Amma mən deyirəm ki, bəli var. Məsəl üçün deyir şey, yəni burada narahatlıq olur ki, uşaqlar. Və indi həm dedim ki, öz fikrini deyə bilər. Narahat olacaq, yəni bu cəncemalə əziyyət verir. Cəmi ilə özünü öz yeyimini, yəni, keçimini, yeməyini özü güclə çatdırır. Bir də dursun şaham qulluq etsinlər. Şah elə bilirsə də varlı bir insan idi. Amma kənd cəmaatı elə öz yeyimini, keçimini, yeməyini, içməyini, yəni özü güclə tapırdı. Bir qalmışdı şaha qulluq etmək. 5. Qoşmanı bədədə təsir gücünü artırmaq üçün şair hansı vasitələrdən və necə istifadə etmişdir? Qoşmanı bədədə təsir gücünü artdırmaq qoşma bilir nədir? Əsasən onlar təşbihdə deyirlər. Təşbih mən üzü istirə ay o üz üzü istə mə uşaqla qarışdırdım. Qoşmanın bədii təqdimat şair hansı vasitələrdən? Əsasən burada təşbihdən də istifadə edirlər, təşbihdən, epitetdən də bir az çox istifadə edirlər. Yəni ə, necə istifadə etmiş? Yəni şeirə biraz gözəllik vermək üçün, daha aydın uşaqların başa düşməsi üçün, yəni qoşmalardan da istifadə etmişdir. Şeirdəki başucə fikir, öv fikir, ideya, siçə nədir? Yəni nə başa düşdüm? Nə çatdırdı mənə? Yəni nədən söhbət getdi? Molla Pənah Vaqif nə dedi mənə? Nə çatdırdı? Bax bunu öz ideyanızla, öz fikirlərinizdən hamısını dəyə bilərsiniz. Evdə iş Əsər lirik növdə olduğunu və qoşma janrında yazıldığını əsaslandırın. Şifaay təkmilatı asladın. Əsər lirik növdədimi, yoxsa qoşma janrında e, növdə yazıldığını siz bunu əsaslandırırsınız. Aha uşaqlar. Keçirik 3-cü dərsə. Tətbiq müzakirə yaradıcı iş. Aşağıdakı mətnin fərdi olaraq oxuyun, tam şoma sözlərin mənasını aydınlaşdırın. Qasım Beyzak. <coughs> ba desə ba söylə mənim yarıma. Gözəllər çıxıbdır, seyranə gəlsin. Təqaful etməsin, işrəq çağıdır. İçilir hər yerdə, peymanə gəlsin. Başa düşmədi sözləri. Noga nüqat çömə, kümə, noga tin kəmə ilə tapa bilər. Bənəxçələr sağ olsun başın aşağı, nərğiz olsun gözlərinə sadağa. Bu gül cəmalın görüb düşsün tarpağa, bülbülü gətirsin əfxanə gəlsin. Şoğlar, əslində şeiri özünüz oxuyun əbəşə düşmüşdünüzsə, lüğətin köməyi ilə, yəni baxın yazın. Məsələn, bülbüllü gətirsin əfxanə. Bayaq orada vardı badisəba, mən göstərim qələmlə. Həş bir dəqiqə. Bunu bir mən göstərim. Aha, əfxanə onu götürürsüz. Sonra siyazülfə tər bu xaqda dənənib sonralar yürüşür, ondan uyuram. Oftu görmüş məral kimi 80-ni oğurun baxa-baxa hər yanə gəlsin. Məsələn bu xatdan da bəz bəzələr başa düşmür. İstəsəz ona da baxa bilərsiz. Barmağında xatəm, belində kəmər, telində güşvarə düymə tamam zər. Qalq olsun yaşına Allah sərəsər. Naz ilə sallan, naz ilə sallana, sallana gəlsin. Xatəm bəzə bilmir baxa bilər. Güşvarə Lan, hamısa siz baxa bilərsiz. Zakir tək, yox Zakir tək. Nə yox, <laughs> yox uşaqlar, yəni bunlar da əsasən. Tapov yaza bilərsiniz. Kiçik qruplarda birləşib şeirin məzmunu haqqında tərtib edin. Həmin sualları hazıra cavablayıb müzakirə edin. Nə, nə məsəl üçün deyirsiniz ki, burda kimin idi bu? Qasımbəy Zakirin idi. Nə Qasımbəy Zakir bizdənə çatdırmaq istəyib. Yəni bizə nəyə başa salır burada? Yəni hərən öz suallar, öz qrup yaza bilər. 3. Əsərin məzmunu Məhəmməd Əmin oğluda sonra Hafçı yoxdur qoşması ilə müqayis edin. Bu əsərin mövzusu ideyası bədi xüsusiyyətlər arasındakı oxşar və fərqli cəhətlər nümunə əsasını aydınlaşdırmağa çalışır. Hafçı yoxdur və e, burada gəlsin də da şeirlər. Aha, gəlsin. Yəni bunları bir-birindən ayırdıra bilərsiz. 4 çıxdığınız nəticələri təqdimatlar əsasında müzakirə edin. Nə başa düşdünüz? Təqdimatlar hazırdır. Bu əsaslı uşaqlar hələ niyə lazımdır? Önəcə kimi açın dəftərlərinizə. Təqdimatlar yazın. Nə başa düşdüm? Nə ədəbiyyatdan mən nə öyrəndim? Bax hər gün fəkercəm nə öyrənirəm gedəndə. Demək nə öyrənirəm ki, yadımda qalmalıdır. Çalışın ki, ədəbiyyat dəftərinizə bax bu onun hamısı olsun. Beş şair ki yoxdur. Qoşmaza ilk 2 bəndini ifadə, ifadə oxusuna hazırlaşın. Əvvəlcə ifaçıq vəzifəsinin nəcəy, nə çatdıracağı aydınlaşdırıb və dəftərlərinizdə yazın. O xoşuş uşaqlar ilk 2 bəndinin ifadə oxusuna. Sonra bə son bəndin oxusunda səsinizin aldığı çalarları qeyd edin. Unutmayın ki, məzmunən əsas olaraq misraların hər bir oxusundan fərqli isə çalarda yerinə bilər. Fasilələri yerinə məntiqi vurğulu sözləri, səsin sətin ucağı və səri mənaləşdirib şərti işarələrlə göstərin. Bunu dərsdə məktəbdə edirlər uşaqlar altı ifadə ifadə dilimi müzakirədir. Yəni bunu məktəbdə özünüz edə bilərsiniz. Əsasən bu müəllim müəllimin uşaqlarla apardığı işdir. Qoşmaları bütövlük ifadə oxusunuz. Hazırlayın, şərti işarədən istifadə edin. Bu da yəni öz iş iş işiniz üzərsə güşən işdir. Əziz şagirdlər, mən bu gün sizinlə dərsim keçdim. İnşallah ki dərs maraqlı oldu. Əgər xoşunuza gəlsə, kanalımıza abunə olmağı Videoğumuza like atmağı unutmayın. Bu günlük məndən bu qədər. Hələlik.